Tərlan Əhmədov gəlib, uğursuz bir başlangıcı olmuşdu Neftçidə. Sonda 3-cü pilləni tutdu. Ondan sonra Borcin gəldi 2-ci pillə. Yarımçıq qalan mövsümdə Füzuli Məmmədov 2-ci pillədə bitirdi. Samir Abbasov çempion oldu. Ötən mövsüm 2-ci pillədə başa vurdu. Yəni 2-ci pillədən sonralar aşağı düşən məşqçi olmayıb yekunda. Və bugün Regeni 2-ci pilləni tutmaq üçün gətirməyiblər. Yalnız o halda 2-ci pilləni tuta bilər ki, Avrokuboklarda heç olmasa qrup mərhələsinə düşsün. Çünki əsas rəqib kimi Qarabağ var, bunu hamı anlayır. Amma indi biz görürük ki, Regi artıq 2-ci pilləni də əldən verməkdədir. Hətta bugün ümumən götürəndə neftçi statusuna görə, bugün son illər nəticələrinə görə 2-ci sayılırdısa, artıq 2-ciliyi də əldən verməkdədir. Çünki Murad Musayevin gəlişindən sonra, qeyd elədim, ilk dəfə Sabah neftçi üzərində qələbə qazanıb. Bu mövsüm 2 dəfə üzə gəliblər, ikisində də Sabah qələbə qazanıb. Və bu onu göstərir ki, xal fərqi yaranır. 6 xal Sabahla neftçi arasında. Və hələ ki, mən Sabah neftçi üzərindən danışıram, Qarabağ ümumiyyətlə bu mövzuya qatmıram. Bugün artıq ikinciliyi belə Regi əldən verir. Yəni, Regeni bura gətirməyiblər ki, Şamaxını məğlub eləsin, Kəpəzi məğlub eləsin və ya digərlərini. Regeni bura gətiriblər ki, çempionluq mübarizəsini sona qədər aparsın Qarabağla və indi sonda nə olar, nə olmaz, çempion olmadısa, heç olmasa Avrokuboklarda qrup mərhələsinə düşsün. Hal-hazırda Konferans Liqasında. Amma bugün hətta ikinci yeri belə görür ki, əldən buraxır və bu məsələnin məsuliyyətini Regi Kampa izah eləmək lazımdır. Və mən yadımdadırsa, Qarabağın Olimpiakosla maçından sonra danışmışdım ki, Olimpiakosun baş məşqçisi mətbuat konferansında özünü çox sərbəst apardı ki, məğlub olmuşuq 0-3, burada nə var ki, oradakı oyunda. Əcnəbilərdə belə bir rahatlıq var. Əcnəbilər bəlkə də nəyin baş verdiyini anlayırlar, amma özlərini elə rahat apardı ki, baş verir ki, o çempionat duza bilərik. Amma sonda 3-cü olsa neftçi, bu Regi Kampçun, konkret olaraq mənə ligər uğursuzluq sayılmalıdır. Çünki Regi siz də 3-cü yeri tuta bilərsiniz bu komanda. Yəni Regi Kampı doğru.